Təsəvvür eləyin, dünyanın ən böyük neft istehsalçılarından birinin paytaxtındasınız, amma avtomobilinizə benzin vurmağa çətinlik çəkirsiniz. Ukraynanın Moskvanı yanacaqla təmin edən Kapotnya neft emalı zavoduna PUA hücumlarından sonra Rusiyanın paytaxtında məhz bu mənzərə yaşanır. Uzun növbələr, boş qalan stansiyalar və artan qiymətlər. Şimal qonşumuz tarixindəki ən ciddi yanacaq böhranı ilə qarşı-qarşıyadır. Ekspertlər belə deyirlər. ETV Xəbərin Rusiya üzrə xüsusi müxbiri Fərid Əkbərovun Moskvadan hazırladığı reportajı təqdim edirik. Ukraynanın Rusiyanın neft emalı zavodlarına dron hücumundan sonra paytaxt Moskvada yanacaq böhranı yaşanır. Çünki bildiyiniz kimi bir neçə gün bundan öncə Moskvanın ən böyük neft emalı zavodu dron hücumuna məruz qalıb. Son həftə ərzində 2 dəfə dron hücumuna məruz qalandan sonra Moskvada yanacaq böhranı müşahidə olunur. Biz hazırda Moskva dairəvi yolunun kənarında yerləşən Gazprom neftə məxsus yanacaq doldurma məntəqəsindəyik. Burada yanacağın satışı dayandırılıb və bütün stansiyaların üzərinə işləmir yazılan lövhə yerləşdirilib. Deyəsən çənə benzin vururlar. Məlum deyil, ola bilər ki, benzin olsun. Çoxdandır vəziyyət belədir. Mən 1 saatdır ki, gözləyirəm. Növbəti dayanacağımız Lukoil neft şirkətinə məxsus yanacaq doldurma məntəqəsidir. Gün ərzində bu şəbəkənin bir neçə məntəqəsində olduq. Şəhərin mərkəzinə yaxın ərazilərdə sürücülər uzun növbələrdə saatlarla gözləyir. Şəhərdən uzaqlaşdıqca isə fərqli mənzərə ortaya çıxır. Yanacaq yoxdur. Məntəqələr isə demək olar ki, boşdur. Ancaq dizel yanacağı var. Bəs 92-95 markalı benzin? 92 və 95 yoxdur. Nə deyirlər? Nə vaxt olacaq? Bilmirəm. Demişdilər ki, benzin 1 saat olacaq. Lakin 1 saatdan çoxdur gözləyirəm. Dünən də vəziyyət belə idi. Heç bir məlumat vermirlər. Hardasa növbədə bir saata yaxın dayandım. Limit yoxdur. 92 var, 95 var. Sadəcə əvvəlkindən fərqli olaraq indi ödənişi əvvəlcədən etməmiş çənə benzin buraxmırlar. Bir də qiymət fərqi var. Bir həftə bundan qabaq 25 qəpik ucuz idi 92 markalı benzin. Üzü mərkəz istiqamətində gedirik. Yol boyu yanacaq doldurma məntəqələrində ya uzun növbələr müşahidə olunur, ya da məntəqələrin yanacaq olmaması səbəbindən fəaliyyətini dayandırması. Hazırda Rosneft yanacaq doldurma məntəqəsindəyik və 92 markalı benzin vurmağa çalışacağıq. Yanacaq məntəqəsinin girişində 92 markalı benzinin olduğu bildirilir. İstədiyim qədər benzin ala bilərəm. Мне, пожалуйста, на 1000 рублей, 92. Zəhmət olmasa 1000 rubulluq 92 benzini vurun. Тогда оставьте. Да. Çəni tam doldura bilərəm. Bəli, elə indi benzin daşıyan maşın gəldi. İndi məntəqəni müvəqqəti bağlamalı olacaq. Siz çatdıra bildiniz. Все, спасибо. Biz hazırda 92 markalı benzin vurduq və 92 marka təxminən Azərbaycan pulu ilə 23 manata 15 litr yarım benzin vurduq. Birinci bir arıza 10 gün bundan qabaq, bir həftə 10 gün bundan qabaq benzin qiyməti bundan kifayət qədər ucuzdur. Moskva vilayəti ərazisində isə vəziyyət daha kritikdir. Tələbatın yüksək olduğu yerlərdə bəzi yanacaq növlərinin tamamilə satıldığı, stansiyalarda ehtiyatları qorumaq üçün satışa məhdudiyyət tətbiq edildiyi bildirilir. Hər müştəriyə maksimum 20 litr benzin, dizel yanacağının isə 100 litrə qədər həcmində satıldığı vurğulanır. Analitiklər Rusiyanın tarixində ən ciddi yanacaq böhranı ilə üzləşəcəyini proqnozlaşdırırlar. Onların fikrincə, Moskva neft emalı zavodunun fəaliyyətini dayandırması lokal problem deyil. Bu, bütün ölkəyə təsir edəcək sistemli nasazlıqdır.
Fərid Əkbərov, İTV Xəbər, Moskva.